Söhbət gedir, səs gedir, açın. 3, 2, 1, davam edirik. Daha doğrusu başlayırıq. Qrafon online'dır. Keçən həftə mənə tabana hədiyyə challenge-inə bax gör oradan düşürsən yoxsa yox. Qrafon online'dır. Keçən həftə mənə tabana hədiyyə challenge-inə start verdim və qrafon abunəçiləri İsmail, Yadigar və Mehdi öz hədiyyələrini apardı. Siz də əgər hədiyyə qazanmaq istəyirsinizsə, əlbəttə ki, qrafon abunəçisi olmalısınız. Qrafondan hədiyyənin verilməsi videosunu görməyənlər bax, bu videoya baxsınlar. Mütləq bu videonu izləsinlər. Kim ki deyir ki, Zaur hədiyyə vermir, bu yalancıdır, yenə də bu videoya baxsınlar. Qalibləri ürəkdən təbrik edirəm. Bəs bu günlər sizə hansı texnoloji xəbərləri çatdıracağım? iPhone 17 Air-in metal akkumulatoru internetdə görsəndi. Galaxy S26 Edge daha da nazik olacaq. Amma iPhone 17 Air dizaynı ZTE plagiatıdır, yoxsa Google yeni Pixel 10 reklamında Apple-ı məsxərəyə qoydu. Apple iPhone 17 seriyası üçün maye şüşədən çuxurlar hazırlayır. Belə maraqlı xəbərlər əlbəttə ki, sizin like'larınızı mütləq qazanmalıdır. Avans olaraq. Yəni avans olaraq bu videonu like edirsiniz. Komment yazmağı isə unutmursunuz. Hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nəyəsə varsa, mən başladım. İnternetdə iPhone 17 Nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Star Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə profesional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və profesional texniki servis ancaq və ancaq Star Telekomdadır. Star Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. İnternetdə iPhone 17 Air-in metal akkumulyatorunun fotosu yayıldı. 2900 mAh batareya son illərin iPhone-ların arasında ən zəif ola bilər. Majimbu ləqəbli insider iPhone 17 Air üçün nəzərdə tutulmuş batareyanın şəkillərini yaydı. Onun sözlərinə görə daha yaxşı istinin yayılması üçün metal korpus və el forması alacaq. Enerji mənbəyinin gücü təqribən 2900 mAh olacaq. Bu əvvəlki illərin bir çox modellərindən azdır ki, boda qalınlığı cəmi 5,5 mm olan ultra nazik korpusa görə avtonomluğun azalması ilə bağlı şayiələri təsdiqləyir. Apple azaldılmış batareya enerjisinə qənaət edən A19 çipi və iOS 26-da adaptiv güc rejimi ilə kompensasiya etməyi gözləyir. Lakin bu tədbirlərə baxmayaraq batareyanın ömrü adi səviyyədən aşağı qalacaq. Apple'ın daxili sınaqları göstərir ki, istifadəçilərin yalnız 60-70% enerji doldurmadan bir gün yaşaya biləcək. Digər modellər üçün bu göstərici 80-90% təşkil edir. Bu problemləri qismən həll etmək üçün Apple markalı akkumulyator qutularının konsepsiyasını reallaşdırmağı planlaşdırır. Belə aksesuarlar iPhone 17 ilə birlikdə sıraya daxil edilməlidir. Şirkət sonuncu dəfə iPhone 11, 12 və daha yeni modellər üçün MagSafe batareyası şəklində oxşar aksesuarlar təqdim edib. Sizə bir sualım var. Nazik smartfonlar sizi cəlb eləyir, yoxsa yox? Fikirlərinizi kommentlərdə qeyd edin. Digər bir nazik smartfon haqqında məlumat verim. Galaxy S26 Edge daha da nazik olsa da, yeni sızma batareya tutumunun və yenilənmiş korpusun dizaynını ortaya qoydu. Setsana Digital Insider'ın son məlumatlarına görə Galaxy S26 Edge 4400 mAh batareya alacaq ki, bu da Galaxy S25 Edge-dən 500 mAh çoxdur. Eyni zamanda korpusun qalınlığı 5,8 mm-dən daha az olacaq. Samsung zərif dizaynı qoruyaraq istifadəçilərə təkmilləşdirilmiş avtonomluq təmin etməyi hədəfləyir. Bu nəticəyə yeni akkumulyator materiallarından, o cümlədən daha yüksək enerji tutumlu silikon karbon elementlərindən istifadə etməklə nail olmaq olar. Samsungun S26 xəttində əsas S26 modelini S26 Pro ilə əvəz edəcəyi gözlənilir və Galaxy S26 Ultra 5000 mAh batareya saxlayacaq. Görünür S26 Edge 2026-cı ildə ən düşünülmüş flaqmanlardan biri olacaq. S26 xəttinin təqdimatı 2026-cı ilin qışında baş tutacaq. görəsən nazik smartfonlar uğrunda mübarizə bizi haralara aparıb çıxardacaq? Deyə bilmərəm. Fikriniz varsa kommentlərdə qeyd edin. İndi isə plagiat müharibəsindən danışım. Necə? Deyəcəksiniz ki, nə plagiat, hansı plagiat? Onda bu xəbəri diqqətlə izləyin.
karşılaşdırma təqdim olunacaq Apple device ilə oxşarlığı göstərir. Eyni zamanda ZTE Grand S Flex-in köhnə dizaynı da aiddir. Nubia Air üçün marketinq materialları onlayn olaraq peyda oldu. Onlar həbşəkilli kamera modulu və qarşıdan gələn iPhone 17 ilə demək olar ki, eyni tərtibatlı arxa paneli görsənir. Əsas sensor solda yerləşdirilir. LED sağda, NFC üçün kamera altındakı sahə Apple'ın ultranazik flaqmanına çox bənzəyir. Bununla belə xarici oxşarlıqların arxasında maraqlı bir faktlar dayanır. Nubia ilk dəfə 2013-cü ildə ZTE Grand S Flex smartfonunun istifadə edilmiş dizaynını canlandırır. Həmin telefon artıq oxşar kamera konfigurasiyasına və arxa panel formasına malik idi. Belə çıxır ki, Nubia heç də Apple-dan kopyalanmır. O öz irsinə qayıdır, onu yeniləyir və müasir standartlara uyğunlaşdırır. Nubia Air-in ön hissəsi nəzərə çarpacaq dərəcədə fərqlidir. Kameralı kəsik və ya ada vəzinə ekranın mərkəzində bir dəlik var. Hələ heç bir rəsmi spesifikasiyası yoxdur, lakin Nubia çox güman ki, büdcə segmentini hədəfləyir. Bu Samsung və Google Apple-ı məsxərəyə qoymaqdan bezmirlər. İndi də Google xodlanıb. Apple Intelligence xüsusiyyətlərinin gecikməsi rəqiblərə gülmək üçün nəsə verir. Google Apple Intelligence-ə əsaslanan yeni Siri xüsusiyyətlərinin gecikməsini ələ salan Pixel 10 reklam kampaniyasından başladı. Qısa bir videoda Google heç vaxt yerinə yetirilməyən vəzlərə işarə edir. Əgər siz tezliklə gələcək funksiyalara görə yeni telefonlar alarsanızsa, amma artıq bir ildir ki, belədir. Siz tezliklə sözünün nə demək olduğuna dair fikirlərinizi dəyişə bilərsiniz və ya sadəcə yeni telefon əldə edin. Apple Intelligence xüsusiyyətləri o cümlədən yenilənmiş Siri Apple tərəfindən yenidən WWDC 2024-də təqdim edildi və iPhone 16-da sürətli buraxılışlar vəd etdi. Bununla belə 2025-ci ilin əvvəllərində təqdimat təkmilləşdirmə ehtiyacını əsas gətirərək 2026-cı ilin yazına qədər təxirə salındı. Bu tənqid dalğasına səbəb olan və hətta qabaqcıl AI köməkçisi alacağını gözləyən iPhone 16 alıcılarının sinif davalarına səbəb oldu. Bu fonda Google öz süni intellektini fəal şəkildə təbliğ edir və avqustun sonunda Pixel 10 seriyasını təqdim etməyə hazırlaşır. Reklam kampaniyasında şirkət Apple Intelligence ilə əlçatmaz sinirdən fərqli olaraq Google Gemini-nin əsaslı funksiyalarının artıq işlədiyini vurğulayır. Apple deyəsən maye şüşə dizayn kodunu Apple-ın bütün device'larına və hətta Apple device'larının aksesuarlarına tətbiq etməyi düşünür. Aksesuarlarda iOS 26-nın maye şüşə effektini tamamlayan yeni materiallar və tutacaq ilgəyi əlavəsi olacaq. Majin Bu ləqəbli insider iPhone 17 və 17 Pro'lar üçün maye silikon olduğu iddia edilən çexolların fotolarını dərc edib. Onların bəziləri MagSafe zonasında dalğavari tekstura və tutacaq ilgəlikləri əlavəsi üçün bir neçə kəsiyə malikdir. Çox güman ki, Apple onu ayrıca aksesuar kimi təqdim edəcək. iOS 26-da Liquid Glass vizual üslubu yeni çexolların dizaynına da əlavə oluna bilər. Aksesuarlar rəsmi nümunələr kimi təsvir edilir, lakin ola bilsin ki, bunlar son versiya deyil. Qeyd etmək lazımdır ki, Fine Woven material adını çoxdandan açıqlamışdı. Maye silikon hallarında vəziyyət təkrarlana bilər. iPhone 17-nin sentyabr ayında nümayiş etdiriləcəyi gözlənilir və Apple çox güman ki, onlarla birlikdə yeni korpusları təqdim edəcək. Apple'ın təqdim etdiyi maye şüşə konsepti, yəni dizayn kodu uzun illərdən bəri texnogigantların təqdim etdiyi ən maraqlı dizayn koddur və ən maraqlı bir həldir. Bunu Apple bilir və Apple təqdim edəcəyi bütün device'lara və bütün proqram təminatlarına bu dizayn kodu təqdim edir. Hətta aksesuarlara belə. Maye dizayn kodu çox maraqlıdır. Mən bu dizayn kodla iOS 26 və macOS 26-nın beta versiyalarında tanış olmuşam. Siz isə bu dizayn kodla sentyabrda tanış olacaqsınız. Yəni ki, iOS 26-nın təqdimatı tarixində. Elə sentyabr ayında da iPhone 17 seriyası tam olaraq təqdim olunacaq. Qrafonda bu təqdimatdan gözəl bir video əlbəttə ki olacaq. Belə bir videoları qaçırmaq istəmirsinizsə, əlbəttə ki qrafona abunə olmaq mütləq lazımdır. Və salam, bugünlük bu qədər. Düşünürəm ki, maraqlı video oldu. Əgər elə hesab edirsinizsə, bu videonu mütləq like edirsiniz. Komment yazmağı da unutmursunuz. Mən sizə yuxarıda suallar verdim. O sualları cavablandırsanız bəs eləyəcək. Nəzərə alın ki, sizin like'larınız və kommentləriniz bizim videonun irəli çəkilməsinə kömək eləyir. Odur ki, videonu like edib komment yazmağı unutmursunuz. Qrafon maraqlıdır, qrafon əyləndirir, qrafon maarifləndirir. Siz də maariflənmək istəyirsinizsə, əlbəttə ki, qrafonun abunəçisi olmağa tələsin. Kanalımızda daha çox maraqlı videolar var, maarifləndirici videolar var, hətta challenge'lərimiz var. Siz bu videolara baxmaqda, videoları like edib komment yazmaqda və ən əsası kanalımıza abunə olmaqda davam edirsiniz. Mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir grafon, abunenizi gözleyin. Comment yazdın süper grafona, hoş geldin. Grafon eğlendirir, grafon abunenizi gözleyin.